Yeni iliniz su qoşan duru sular qədər saf, bərəkəti qədər bol olsun. Zəngəzur dəhlizinə açılan qapı Cəbrayıldan sizi salamlayıram. Abad olan yurdumuzdan hər kəsə xoşbəxt, təhlükəsiz yeni il arzulayıram. Dağıntılar arasından yenidən boya tərəf canlanan Füzuli tək yeni sizə dirçəliş və güc gətirsin. Yeni iliniz mübarək olsun. Ağıllı şəhər Zəngilandan sizi salamlayıram. Təbiəti ilə valeh edən Zəngilan torpağından yeni ilinizi təbrik edirəm. Dağı, daşı, torpağı, meşəsi, suyu azadlığa qovuşmuş Qubadlı. 2026-cı il Azərbaycan xalqına qürur, birlik, sülh və sevinc gətirsin. Qarabağın tacı Şuşanın əzəməti kimi qəlblərimiz qürurlu, başımız uca olsun. Xarı bülbülün ətri 2026-cı ildə hər sərimizə doğan günəşlə birlikdə qəlblərimizə yayılsın. Qarabağın dirçəliş simvolu olan Ağdamdan hər birinizə işıqlı, təhlükəsiz və xoşbəxt yeni il arzulayıram. Laçının dağı cığırlarından əsən meh kimi hüzur dolsun evlərinizə. Ocağınıza Laçın nəfəsi, Laçın şəfqətli olsun. Yeni iliniz mübarək olsun. Hadrutun yenidən dirçələn küçələrindən sizi salamlayıram. Qayıdışın sevinci olan Hadrutdan bayramınızı təbrik edirəm. Tarixi qürurumuz olan Əsgərandan bu yeni ildə bütün evlərə bol ruzi və sevinc arzulayıram. Həyatınız bu kadar tək möhkəm və əzəmətli olsun. Tarixi ədalətin bərqərar olduğu Xocalıdan sizi salamlayıram. Xalqımıza sülh, ədalət və ümid dolu yeni il arzulayıram. Yeni il və Dünya Azərbaycan Həmrəylik günümüz mübarək. Qarabağ Universitetinin birlik işığı gələcəyimizi işıqlandırsın. Uşaqların gülüş səsi küçələrdə əks səda versin. Hər ürək ümidlə dolsun. Yeni il və Dünya Azərbaycan Həmrəylik günümüz mübarək olsun.